İnsanlar George Floyd'un öldürüldüğü mekanı ziyaret edir. George Floyd'un kardeşi, Minneapolis polis abidinin onun boynuna dizini koyarak öldürdüğü yerde etirazçıları sakitliğe ve sülhe çağırıb. Din şekilde etiraz edin. ABŞ'ın bazı şehirlerinde 10 illerdir devam eden polis zorakılığı ve ekçiye karşı geniş miqyaslı etirazlardan sonra bazı binalar yandırılır. Nümayişler ise zorakılığın onların adalet çağırışına halal getirdiğinden narahatdır. George Floyd hayvan kimi öldürüldü ve biz artık bezmişik. Bu yeni normaya çevrilib. Bu yeni bir hal değil. Aslında bu hal uzun müddətdir devam edir. Biz ise bundan bezdiğimizi demek için buradayız. Etirazlarda daha çok dinç nümayişçiler iştirak edir. Onların sayı zorakılık təşviq edenlerden kat-kat çoxdur. Buna bakmayarak bazı etirazlar, xüsusilə günün batmasından sonra xaosa çevrilib. Talan ve vandalizm halları baş verib. Lakin ölkə boyu nümayişlerin ekseriyyeti dinç, müxtəlif ve birleştirici olub. Bu ülkede kanun qarıları heç vaxt eyni cür qorumayıb. Heç vaxt. Mənim yetişkin uşaqlarım küçələrə başlıqlı güdəkçə ilə çıxanda mən onlar üçün narahat olmuram. Amma buradakı hər bir ana uşaqları qaradırsa, xüsusilə qara kişidirsə, onlar üçün qorxur. Bu yanlışdır. Bu ədalətsizlikdir. Bir çox etirazçı zorakılığı əl atmaq əvəzinə illər arası ədaləti təmin etmək məqsədini irələtməyin yollarını axtarır. Onlardan biri Texaslı vəkil Matt Manning'dir. O, həbs olunan etirazçılara pulsuz xidmət verir. O, oğullarının onun öz bacarıqlarından istifadə edərək hərəkatı necə dəstəklədiyini görməklərini istəyir. Vətəndaş haqları hərəkatı zamanı insanlar hərəkat üçün imkanları daxilində edə bildiklerini etdilər. Bəziləri hərəkatı planlaşdıranları yedizdirirdi, çünki onlar yemək pişirə bilirdi. Başqaları vəzlər keçirirdi, digərləri isə başqa işlər görürdü. Mən də bir vəkil olaraq təqaüdə çıxanda bilmək istəyirəm ki, insanlara yardım etmək üçün əlimdən gələni etmişəm. Digərləri isə öz inanclarına arxalanır. Yazıcı Kristiano Mukosova çox mədəniyyətli kilsə kongregasiyasına addım atmağa çağırır. Dindar biri olaraq məni ən çox kədərləndirən odur ki, özünü Hristiyan adlandıran ölkədə bu cür hərəkətlər Allahı yanlış təmsil edir. Mənim iki qara oğlum var. Mənim onlara Allahla bağlı öyrətdiyim ilk şeylərdən biri onun ədalətli olmağıdır. And one of the very first things that I taught them about who God is that he is just. Lakin geri zorakı etirazçılar bu aksiyanın vermek istediği mesajı bərpa etməyə çalışsa da, bir çoxları deyir ki, bu zorakılıqlara on illərdir davam edən zülm və məyusluq səbəb olur. A lot of the issues we see are systemic. Bizim gördüyümüz bir çox problem sistematikdir. Bunlar mürəkkəbləşmiş problemlərdir. Təhsil sistemi, ev sistemi, ədliyyə kimi sahələrdə qara və qəhvəyi insanlar üçün hər şey bu ölkə yaranandan bəri fərqli olub. Bu sistemik problemləri həll etmək vaxt tələb edir. Burada isə tənqidçilər deyir ki, Trumpın kilsəyə doğru yürüyə bilməsi üçün hüquq mühafizə orqanlarının Ağ Evin önündə dinc etirazçıları dağıtması ədalət axtaran icmaya heç də yardım etmir.